Polisin axtardığı şəxslər uzun müddətdən sonra istislərlə tutuldu. Rayon polisinin apardığı əməliyyatlar zamanı bir neçə rayonda mağazalardan kompüteri oğurlamaqda şübhəli bilinən az yaşlı dostlar saxlanılıb. Saxlanılan şəxslər Yevlax şəhər sakinləri 15 yaşlı Tahir Həsənzadə və 16 yaşlı Yevlax şəhər sakini Zamin Zərnəliyevdir. Bir dəfə gəzirdik, sonra gecə vaxtını düşürdük, gəzirdik. Sonra işarələrdik, harada kamera, harada reşok yox, sonra gedirdik. Aptekadan istifadə edirdik. Küçənin arasına salırdı, vururdu ki, kamera videoları internet çıxardırdıq, daxırdım. Sumqayı qıb apardıq rayona, sonra apardıq Zamingilinə əsgərə. Orada da evə yoxdur. Təqsirləndirilən az yaşlı dostlar Ağdaş, Ucar və Bərdə rayonlarında ayrı-ayrı vaxtlarda kompüter mağazalarına daxil olmaqla oradan müxtəlif markalı kompüter və planşetləri uğurlayıblar. Dindirilmə zamanı bildirilib ki, onlar mağazanın pəncərəsini vitmintaçanla sındırmaq yolu ilə daxil olublar. Oğurluqdan sonra isə mağazalarda olan müşahidə kameralarının yaddaş kartını da özləri ilə götürərək aparıblar. Bərdərin pol şöbəsinin əməkdaşlarının əməliyyat axtarış tədbirlərinin içərisində Bərdə şəhəri Üzeyir Hacıbəyov küçəsində kompüter mağazasından oğurluq edən şəxslərinin Yevlax şəhər sakinləri 1999-cu il təvəllüdlü Həsənzadə Talib Allahverdi oğlu və 1998-ci il təvəllüdlü Yevlax şəhər Nizami Prospekti mənzil 3-də yaşayan Zərnəliyev Zamin Alik oğlu olmaları müəyyən edilmişdir. Bərdə rayon polis şöbəsinin və Yevlax rayon polis şöbəsinin əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində yuxarıda göstərən şəxslər tutularaq istintaqa təhvil verilmişdir. Oğurlanmış əşyalar isə saxlanması üçün Bərdə rayon polis şöbəsinin maddi sübutları saxlama otağına təhvil verilmişdir. Onu bildirmək istəyirik ki, həmin azyaşlıların tərəfimizdən istintaq əməliyyat tədbirləri nəticəsində müəyyən olmuşdur ki, həmin azyaşlılar Bərdə şəhərindən başqa Ucar şəhəri Oğuz küçəsində yerləşən texnokompüter mağazasından da və Ağdaş şəhərində kompüter mağazasında müxtəlif tür notebook və planşetlərin oğurlanmaları müəyyən edilmişdir. Demələrinə görə həmin oğurlanmış əşyaları tanıdıqlarına özlərinə məxsus olması adı kimi qələmə verərək satırlar, bəzilərini gizlətmişdilər. Lakin tərəfimizdən əməkdaşlar həmin əşyaları taparaq istintaqa təhvil vermişlər. Hal-hazırda ilk olaraq 177.2.3 bundan sonra da yəqin tövsüb olunacaqdır. Azdaşların əməlinə qiymət veriləcəkdir. Mağazalardan oğurlanan xeyli əşya maddi sübut kimi götürülüb. Faktla bağlı rayon polis şöbəsində istintaq aparılır. Akşin Nemətli Elşam Xalcəlloğlu, Dünya TV.